Problemli kreditlərin həlli ilə bağlı kompensasiya ödənişlərinin 84% icra olunub. Bu barədə Maliyyə Bazarlarına Nəzarət Palatasının Metodologiya və Tənzimləmə İdarəsinin rəisi Orxan İsmayılov məlumat verib. Onun sözlərinə görə bu, prosesin əvvəlcədən nəzərdə tutulduğu kimi mayın sonuna yekunlaşacağını deməyə əsas verir. Artıq 506 min vətəndaşımız kompensasiya ödənişindən faydalanmışdır. Bu vətəndaşlara həm ödəniş müddəti keçmiş kreditlərindən yönələn hissə mövcuddur. Eyni zamanda vətəndaşlara nağd və yaxud kart vasitəsilə, plastik kart vasitəsilə ödənişləri təmin edilmişdir. Bundan əlavə resursasiya proseslərinə artıq banklar tərəfindən start verilmişdir və vətəndaşlarımız banklara yaxınlaşmaqla onlara nəzərdə tutulan güzəştli kredit müqavilələrinin imzalanmasını təmin edə bilərlər. Ümumilikdə kompensasiya ödənişlərinin 31 may 2019-cu il tarixinə qədər tamamlanması və resursasiya ilə bağlı olan proseslərin isə 31 dekabr 2019-cu il tarixinə qədər tamamlanması nəzərdə tutulubdur. Və açıqlanan statistikada ona deməyə imkan verir ki, burada hər hansı bir gecikmələr mövcud olmayacaqdır. Yəni proseslər tam olaraq kompensasiya ödənişləri 31 may tarixinə qədər tamamlanacaqdır. Orxan İsmayılov bildirib ki, artıq apellyasiya komissiyasına edilmiş müraciətlərə araşdırmaların nəticələrinə müvafiq olaraq cavabların verilməsinə start verilib. Bundan sonra vətəndaşlar apellyasiya komissiyasına müraciət üçün yaradılmış xüsusi portalda özləri üçün yaratdığı şəxsi kabinetlərindən prosesi izləyə bilərlər. Apellyasiya komissiyasına vətəndaşlar kompensasiya ödənişlərindən bağlı şikayətlərini ünvanlaya bilərdilər və artıq belə deyək, həmin vətəndaşların elektron formada, yəni portal üzərindən müraciətləri qəbul edilmiş və qəbul edilmiş müraciətlərin də cavablandırması prosesinə start verilmişdir. Bilirsiniz ki, burada hər bir vətəndaşın müraciəti fərdi qaydada araşdırılmış və 30 iş günü müddətində onlara cavabın verilməsi nəzərdə tutulmuşdur. Xatırladaq ki, aprelin 22-sindən ölkədə fiziki şəxslərin xarici valyutada olan və devalvasiya nəticəsində artan kreditləri ilə bağlı kompensasiya ödənişinə başlanılıb. Ödənişlər banklarda və Azərpoçtun şöbələrində həyata keçirilir. Bank olmayan kredit təşkilatları və bağlanmış bankların müştəriləri ödənişlərini Azərpoçt vasitəsilə əldə edirlər. Ümumilikdə 600 mindən çox insanın kompensasiya alması nəzərdə tutulur. Fərəz Sabirqızı, Fuad Bayramov, Firuz Rəhimov, CBC.